Салам алейкум арчас, Нару Фарадзеев, 5-шар боксу, персонал мастер. Бүгін сізден бір балаза физики мәшкімі пайдашадзам. Оны көрі, кім омар ақты келеса, бойрызы жөтірін, өз мәшкілерізді тәбдіг едім. Амбам, салам алейкум. Наварне ёх. Танаварчик. Sağlıya. Çox sağ məllim minnətdaram, baxam. Sağınır uşağıdan çıxı. Lan məşqlər necədir? Çox sağ olun, sizə də. Penitentiary still. I know these niggas since they black.
Kardeş kişisini birinde işte birinde attı. Bacarma lazımdı. Çok sağ ol kardeş. Çok sağ ol. Allah razı olsun. Rozi salam. Ne desem? Popsik. Salam salam. Sabah məşqdəyim ha. Səndən yaxşı performans gözləyirəm. Rozi bilmirəm ki, yəni yazmışam WhatsApp-da cavab vermir. Sabah zəng edəcəm görüm hara yoxa çıxdı bu yəni. 77 77 53 yer. İnşallah qardaş görə yaxın vaxtda 7-0 olmalıdır. Ümid eləyək. Çox sağ ol qardaş, Allah razı olsun. Dəstəyiniz həddindən artıq vacibdir, önəmlidir. Ümid edirəm ki, gələcəkdə daha da yaxşı planlar olacaq, daha da yaxşı addımlar atacaq. Və siz sözü ki, uğurlu olsun, uğur olsun. Yeah.
İnşallah kardeş çok sağ ol inşallah. Esas odur ki bu tökülen tər bana hədər yerə getməsin də. Esas odur. Feytun arayana salam, necə sən ayıqın? İşin gücü. Özü necə istəyirsən? Yaxşı olasın, Eltonar, yaxşı olasın. Mən də yaxşıyam, gördüyün kimi yetər tökürəm burada. Çox sağ ol, Tahir ölüm, çox sağ ol, Allah razı olsun. Allah sənə qollarını qüvvət versin, ağır zərbə versin. Vurub uşaq qalayasın. Yaxşı, tüm atacağım, bir də məşqi bitirim. Evə gedən kimdə o şey, nədir o, siyahını sənə atacağım. I'm gonna do it.
Sənin canın sağlığı lazımdır. Götürlər, çox sağ ol. Hər ruzi inşallah gələcəm. Əgər heç nə olmasa, maşın vurmasa, metro partlamasa, amma yox, metro işləmir. Başın bir sözlə heç nə bir xata olmasa, inşallah ki oradayam. Əsas o deyimi mənim orada olsun da. Çox sağ ol, Qaqulə. Çox sağ ol. Rüzü, Allah uzaq hələdə eləmədi, amma olan olacaqdır bir sözü. Mənim biraz qədər 37 klub olur. Halal da etmər, qəşək. Qəşək, 37 klub yaxşıdır. Sadəcə çox özünü seyləmədi, yəni. Özünə naqruşqa vermək, yavaş-baş özü şeylər. Yədi o. Özünü öcəşdədə bir sözlə. Yəni, birdən-birə naqruşqa eləmək lazım deyil. Sən hansı velosipedi, yəni real velosipedi, yoxsa velotrenajorda yəni 37 klub bulmuşsan? Əgər real velosipeddə çayarlar da halal bir çayar. Sonunda hala aldı, hala aldı qəşirin, həbələ. Bas keçsin də bir sözdür. Əgər yavaş-yavaş artıra bilirsən, yavaş-yavaş. 2 gündən bir qırq artır və salam, çox lazım deyil. Hala aldı, öpürəm sən. İncəyər axşam atacam sən. Demək, dostlar, yayımı bağlayıram. Ümid edirəm ki, kiməsə nəsə bir faydalı bir şey olsa, müraciət edə bilər, soruşa bilər. Yəni, canlı yayımda həmişə hazıram nəsə hansı bir suala cavab tapmağa kömək eləmək. Oldu, sağ olun, gələn görüşənə dək, əsas o dözüzdə müqayyət olun. Başım var olsun, Elkin var. Başım var olsun. Bir də gedəndə evə heç nə yemə. Mən xiyarda zətdən götür, at keçsin, atışdır. Su çoxluyuz, səhət su içmək çox lazımdır.
cəhənnəm, ağır yemək yemək lazım deyəsə. Uzağı bir dənə kilən xiyar yevə səlam. Ruzi, özün sağ ol, Ruzi. Oldu Ruzi, davay. Sağ olun. Mən də yayımı bağlayıram. Hələlik.